Hörmətli izləyicilər, təcili satılan əşyalı bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz Köhnə Bazarın qarşısı Kristal Abşeron 1-də. Tam dolu əşyalı al 400 manata ver kiraya. Kupçalı mənzil 42 kvadrat bir otağın iki otağa düzəlmə bir mənzildir. 12 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Orta mərtəbə, orta blokdur, kupça əldədir. Bir daha qeyd edirəm. Xırdalanda Köhnə Bazarın qarşısı Kristal Abşeron 1-də. Mənzilin yataq otağıdır. 42 kvadratdır. Çıxarışlı və tam dolu əşyalı bir mənzildir. Satış qiyməti 98 min manat. Real alıcıya mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Təmir qaydasındadır. Bütün əşyalar var. Heç bir əlavə əşya almağa ehtiyac yoxdur. Alırsan, rahat formada 400 manata aylıq kirayə verə bilirsən. Deməli, qonaq otağıdır. Qonaq otağının bu tərəfində bizim mətbəxdir, studiya tiplidir, amma genişliyi əladır. Daha ətraflı məlumat almaq istəsəniz, mənzilə baxmaq istəsəniz, bizim əlaqə nömrəmiz orada var və dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.